Salam əziz izləyicilər, hər kəs xoş gördük. Abşeron rayon Masazır qəsəbəsinin giriş massivində Masazır dairəsinə 1 kilometr məsafədə 3 sotda 160 kvadrat 4 otaqlı bu vəziyyətdə təmirsiz, deməli nəğd qiymətə satılan belə bir gözəl modeldə həyət evimiz satışa çıxarıldı. Torpaq sahəsi 3 sotdur, ümumən tam göstərəcəm. Qoşa kubiklə kuruq, evin hər tərəfi qoşa kubikdir. Əziz izləyicilər, mərtəbə arası monolit beton deyil. Deməli, biz həyəti ot çox yuxarı qalxıb. Deməli, kürsülüdür. Biz 7-8 daş kürsülüdür. Qoşa kubikdir, gördüyünüz kimi baxın. Qoşa kubiklə tikilibdir. Balkon da var, balkonda beton tökülüb. Əziz izləyicilər, 3 sot torpaq sahəsidir gördüyünüz kimi. Düz o, deməli, putka görürsüz, düz o darvazası da oradır. 3 sot torpaq sahəsidir, zabor da var hər iki tərəfdə. 160 kvadrat 3 sotda torpaq da kupçalıdır. Xüsusi mülkiyyətdir. Əziz izləyicilər, təyinatı ehtiyat fondudur. İstəsəz evə də kupça ala bilərsiniz. Pilləkən yeri buradır, girən kimi koridor hissəsi buradır. Pilləkən yeri buradır əziz izləyicilər. 3 yataq otağı yuxarıdadır. Yəni bura təmir olunsa hər mərtəbəyə hamam tualet inşa tikmək olar. Deməli, əziz izləyicilər, qonaq otağı sol tərəfdədir. Burası qonaq otağıdır. 160 kvadrat qoşa kubiklə kürsülü. Bu hissədə görürsünüz, burada ortada beton verilib, iki otağa bölünübdür. 160 kvadrat yuxarı aşağı, yəni hər mərtəbəsi 80-85 kvadratdır. Kəmərini də görürsünüz. Bir və birinci mərtəbə və ikinci mərtəbənin kəmərinə qədər var. Buradan görürsünüzsə, yuxarıda 3 yataq otağıdır. Bir hamam tualet düşür. Aşağıda da bu hissəsi giriş hissəsi olacaq, pilləkən hissəsi olacaq, hamam tualet hissəsi olacaq. Burada mətbəxdir. Bu hissəsi də mətbəxdir. İkinci mərtəbənin üstündə də, mətbəxin üstündə də əlavə otaq var. Qiymət, əziz izləyicilər, münasib bir qiymətə satışa çıxarılıb, nəğd satılır. Bu evdə kredit yoxdur. İstəsəz, ilkin ödəniş eləsəz, bir 60 min manat ilkin ödəniş eləsəz, bu evi sizə təmir eləyib, tam təmirli sizə təhvil verilə bilər. Aylığı minimum bir 1000 manat, 1500 manatla tam təmirlisə bu 3 sotda 160 kvadrat 4 otaqlı həyət evini faizsiz daxili kreditlə də sizə satışa inşallah çıxarıla bilər, təmir olunub sizə təhvil verilə bilər. Əziz izləyicilər, kəmərin